Gələcəklə bağlı planlar qururduq bir vaxtlar. Artıq böyüyüb çətin həyat keçib o uşaqlar. Hansı ki nağla bənzədərdi yaşam tərzini. Düşünməzdik o vaxt həyatın pisini, gəlizini. Əvvəl həyatın şirin tort kimi olduğunu bilirdi. Amma böyüdük tam əksi acı zəhər olduğunu gördük. Dost basmış xatirələrdən başqa əldə nə var? Keçmiş günlərə qayıtmağa görəsən çarə var. Gözəl idi oyunlarımız, günlü rutinimiz. İnsanlar saf, gözəl, mülayim, tərtəmiz. Satqınlıq yox idi, xəyanət edən çox az. Həyatımız qaydasında idi, deyildi nasaz. Nə pul tələsi var idi, nə də pul ərisi. Ay gözlü yaxsızlıq, haram və gerisi. Heç biri tapılmazdı bizim dünyamızda. 90'lar iz qoydu son uşaqlıq dünyanızda. İndikilər bilməz, bənövşə bəndə düşəni. Ortada qaldı, qaçdı, tutdu və yetdi şüşəni. Dərslərdə maraqlı olardı rəngli şəkillər. Çörək arası aparardıq məktəbə o illər. Dostum zaman qocatdı bizi, özü də dəyişdi. Artıq hər cür sənələr görüb yaşamışıq. Ağrılar mütəmadi ürəyimizi deşdi. Doğrudan da baxıram ki qocaldım. Dostum zaman qocatdı bizi, özü də dəyişdi. Artıq hər cür sənələr görüb yaşamışıq. Ağrılar mütəmadi ürəyimizi deşdi. Doğrudan da baxıram ki qocalmışıq. 90'ların uşaqları tarixin yeganə nəsli. Onlarda yoxdur saxtalıq, sadiqliyin əsli. Dostum yadına gəlir bayram hazırlıqları. Papaq atardıq, toplayardıq ərzaqları. Qonşular yığılardı bir-birinə dəstək, kömək. Yox idi paxılı dər kəs, mehriban yox dərd çəkmək. Yeni ilə az qalmış insanlar sevinərdi. Köhnə ilə yeni ilə dəyişirdi. Səbirsizliklə şaxta babanı gözləyərdik. Uşaq idik, ona məktub yazıb arzu diliyərdik. Tonqallar yandırardıq Novruz bayramında. Ağırlığım, uğurluğum deyərdik hoppananda. O vaxt telefon yox idi, hər kəs öz vaxtını bilirdi. Kim nə vaxt bayıra çıxacaq və yaxud saat neçədir. Heç vaxt çətinlik çəkməzdik dostlar arasında. Çünki yox idi satqınlıq, şərəfsizlik o anlarda. Nağıl kimi gəlirdi, bizə hər şey çox ala gedirdi. Bizim dövrü yalansız, gerçək təmiz saf idi. İndi hər şey geridə qalıb, dostum maraq yox. Ancaq nəfəs alırıq ölmək üçün, göz aç qarın tox. Zibilin içində işləyirik nəsə zibil almaq üçün. Nəyə lazım idi böyüyüb zibil olmaq üçün. Hər yerdə saxtalıq, ikiyüzlülük, yalan və xəyanət. Qeyrət tapdalanıb, əzilib olub qeyri ət. Fahişəxana tikilir artıq ayda, millət acından ölür. Bəziləri kef çəkir Dubayda, bax belə həyat sönür. Haram halalı üstələyib yalan ayaq tutur yerimir. Ancaq düşüncədə pul, tablolar təsirlidir. Sevgidə saxtadır, ürəklə istəyən yox nədənsə. Ürəklərdə icariyə verilir bir neçə saatlıq nəysə. Sevgi satılmış qumar kimi bir gün, onda bir gün bunda içində boşdu kirayə verilən otaqlar kimi. Dostum zaman qocatdı bizi, özü də dəyişdi. Artıq hər cür səhnələr görüb yaşamışıq. Ağrıları mütəmadi ürəyimizi deşdi. Doğrudan da baxıram ki qocalmışıq. Zaman qocatdı bizi, özü də dəyişdi. Artıq hər cür səhnələr görüb yaşamışıq. Ağrıları mütəmadi ürəyimizi deşdi. Doğrudan da baxıram ki qocalmışıq.